Abazallı futbol komandası növbəti çempionata hazırlaşır. Həftədə 3 dəfə məşq edirlər. Hər gündə toplaşa bilərlər. Amma şərait buna imkan vermir. İdmana sevgi, iradə və hədəfləri olsa da normal stadionları, eləcə də qapalı məşq zalları yoxdur. Futbol kəndimizdə günü-gündən inkişaf edir və bu inkişafın hər nə qədər futbolçulardan asılıdırsa, bir o qədər də olan şəraitdən asılıdır. Və biz də istəyərdik ki, böyük liqalarda oynayaq. Biz də yaxşı şəraitdə futbol oynamaq istəyirik. Məktəbdən çıxan kimi hər dəfəsində meydançamızda futbola başlayırıq. Yəni uşaqlarla öz aramızda idmana həvəsimiz var. Özümüz də meydançada hər gün futbol oynayırıq. İnşallah biz də böyük bir klublarda iştirak edərik. Kənd sakinləri də deyirlər ki, inkişaf təkcə futbolçudan asılı deyil. Meydanın hasarı, soyunma otaqları, avadanlıq da vacibdir. Qabaqdan qış ayları gəlir, yağış gəlir, qar gəlir. Çox istəyərdik ki, bu stadionun balaca da olsa qapalı bir yeri olsun. Uşaqlarımız orada bu təlimlərin, məşqlərini edə bilsinlər və təbii ki, futboldan da əlavə başqa idman növləri ilə də məşğul olmaq üçün yəqin qapalı yer olsa orada istifadə etmək olar. Futbol Abazallıda bir nəsildən digərinə ötürülən həyat tərzidir. Ötən əsrin 60-cı illərindən başlayıb bu ənənə. O dövrdən bu günə qədər kəndimizdə güclü idmançılarımız var. Onlardan xaricdə oynayanlar var. Mən Qazaxıstanda oynayan var, Rusiyada oynayan var, iştirak edirlər bizim tələbələrimizdən. O dövrdə çətinlərimiz çox oldu. Nəinki idman formalarını tapa bilməzdik. İdman formaları olmasa da ürəklərində daşıdıqları böyük sevgi ilə illər ərzində kəndin adına tarix yazıblar. Rayon üzrə 6 dəfə çempion olub kuboka sahibləniblər. Məşqçiləri deyir ki, idmanın hesabına Abazallıda sağlam mühit var. Siqaret kimi zərərli vərdişlərdən uzaqdılar. Mən fəaliyyətin müddətinə çalışmışam uşaqları iki istiqamətdə, bir təhsildə, bir də idmana yönəldi. Çünki sağlam bədəndə sağlam ruh olar. Sağlam olarsa uşaqlar təhsil də sağlam olar və gələcəyi də sağlam həyatı olar. Onların arzusu sadədir. Daha yaxşı şəraitdə məşq edib, ölkə və beynəlxalq turnirlərdə uğur qazanmaq. Əmin edirlər ki, istəklərinin reallaşması ilə kəndin idman həyatı daha da canlanar. Günel Habilqızı, Nicat Nağızadə, Azad İbrahimov, Şahin Həsənov, ASTV Xəbər.